Merhaba hemseferlerim, kanalıma hoş geldiniz. Ben şu an Azerbaycan Bakü'deyim. Bulunduğum yerden Bolt uygulamasıyla içeri şehre gidiyorum. Buradan içeri şehre mesafe çok fazla ve 8 manat tuttu. Burada taksiler çok ucuz. Yani gideceğim yere göre fiyat çok iyiydi bence, çok idealdi. Şimdi taksiyi bekliyorum. Gelsin, içeri şehre gideceğim ve İrade ile görüşeceğim. Ve oradan çok güzel bir yere gideceğiz. Salam. Taksideyken bir anda içime doğdu. Dedim ki acaba ben para çantamı aldım mı? Hemen kontrol ettim, baktım para çantam yok. Taksiye dedim ki geri döner misiniz? Hemen bir koşuda para çantamı alayım. Tekrar taksiye bineceğim. Para çantamı almayı unutmuşum. Çantamı aldım. Hemen ineyim. Sağ ol. Bir saat 10 dakikadır yoldayız. Bence fiyat çok iyiydi. Şimdi ben içeri şehre geldim. Bir saat sonra burada İrade ile görüşeceğiz. Ben biraz içeri şehri tekrar gezdim. Bugün bayağı canlıydı. İrade kapının oraya gelmiş. Şimdi oraya gidiyorum. Orada buluşacağız. Salam. Salam. Necesiz kaşen kızlar? Yaxşı, güneş kız, bal sen necesin? Balkızlar. Balkızı sevirəm. Kaşen kızın ses çok hoşuma geldi. Balkızlar, bal kaşen kızlar, gözel kızlar. Be, be, be. Sen necesin? Ne yaptın? Ben de yaxşısın. Yaxşı ol. Tək gəzdin? Tək gəzdim. Sevdin mi küçələri? Çox sevdim. Qəşəng, arada içəri şəhərdə həmişə deyirəm tək gəzməyə lazımdır. Bakını hiss etməkdən ötəri. İstənilən şəhərdə ara sıra tək gəzməyə lazımdır. Evet, gerçekten ben burayı çok sevdim. Tam da öz ikinci vətənin kimi. Biz həmişə deyirik, Türkiyə bizim vətənimiz, Azərbaycan türklərin vətəni. Vallahi gerçekten öyle hissettim. Bugün hara gedirik? Hara gedirik? Sürpriz mi yapsak? Söylesek mi? Bugün seni Azərbaycan milli giyimlərinlə, tarixi milli giyimlərinlə tanışlayacağıq. Süper. Gittik. Hadi. Gidelim. Hadi gidelim. Hadi gidelim. Hadi gidelim. Ay bu şok olacak. Yani bu müthiş bir şey olacak. Şeydi adına donu. Hem sen giyin milli falda. İki Türk haltını böyle. Güzel. Geçenk giyinek. Giyinek. Üç Türk haltını. İki evet. Türk haltını. Burada da Türkümüz var. O giymek ister misin? Tutarım. Eğer İravan giysisi olsa giyerim. Ha, İravan'ı da sana giyindireyim o zaman. Sen burada gelsin mi? Buraya gelmemiştim. Buralar gelmemiştim. 20. əsrin evvellerine ait küçelerdi. Evlerin görünüşüne, memarisine de bakışırsan ki, Çar Rusiyası zamanında evvelinde, 20. əsrin evvellerinde, 19'un sonu 20. əsrin evvellerinde tikilmiş evlerdi. Azerbaycan Bakı'nın memarlığına xüsusi gözelliği verirdi bunlar. Hazırda həm Azərbaycan gənclərinin, həm qonaqların ən çox sevdiyi məhəllələrdir. İstiqlal Caddəsi gibi bir şey yani. Ben bir de taksi beni bir sokak aralarından geçirdi. Aha. Onlar da çok güzeldi. Görürsün hansı aralardan geçirdin? Yani... Ha bildim. Olabilir yukarıdan geçirdin. Evet. O sana söyledim ya içeri şehir, bayır şehir meselesi. Orası içeri şehirden sonra yani 19. əsrin axırlarında cəmaət yaşamağa başlandı, binalar tikməyə başlandı. Oralar bayır şehir adlanmağa başladı. Zaten indi planda da belə var ki içeri şehir dövlət qoruğudur. Oraları da bir sərgiyə salıb oranı bayır şehir qoruğu kimi eləyəcək. İstəsən bir daha rahat vaxtı gəzəriz oranda. Gəzəriz inşallah. Bak şurada gözü nə yazır? Qaratskoy Bank yazılır.
şəhər bankı deməkdir. Doğru, Rusça. Bankda bankda. Amma bu Çar Rusiyası zamanındakı tikilidir. Yəni Sovetlərin vaxtındakı tikilidir deyil. Sovetlər zamanı tikilən evlər basit görünüş şey tikilidir. Memari baxımından fərqlənmir. Amma Çar Rusiyası zamanında 19-cu əsrin sonu 20-ci əsrində binalar çox özəlli, çox gözəl tikilərdi. Və bu onlardan bir tanəsi daha. Taş işləməsi. Taş işləməsi falan. İndi düz orada başqa məsələn maşın satış mərkəzidir. Amma zamanında orada şəhər bankı yerləşirdi. İlk sana göstermiştim ya Hacı'nın heykeli içeri şehir metrosundan çıkanda. Evet. İşte Hacı zamanında bu evde yaşamış. Bu evin de mimarisi hemen o Polşalı mimar Yoslav Gaslavski olup. Hazırda bu binada Azerbaycan Tarih Müzeyi fəaliyyət göstərir və eyni zamanda Hacı'nın otaqları, evin bəzi hissələri ziyarətçilərə açıqdır. Amma bu ailənin və evin çox belə biraz kədərli bir hekayəsi də var. Sovetlər Azərbaycanda hakimiyyətə gələndən sonra, istərsən gəl burada çıxaq. Sovetlər Azərbaycanda hakimiyyəti qurandan sonra bir milyonçulardır, zəngin adamların bütün mal dövlətini müsadir edir. Və Hacının da evini də əlindən alırlar və qızları ailəsi çox belə kasıb vəziyyətindən gəlir düşür. Və qızı Sara xanımın ən böyük arzusu ata evini yenidən görmək olur. Bir gün atasının qapısını, evin qapısını döyür, onun qapısını açmırlar. Müharibə vaxtı olur. Son nəfəsimdir, atamın evini görmək istəyirəm, onu qapıdan buraxmırlar içəridən və bu olduqca çox kədərli, hamı çox pis təsir edən bir şeydir və qadın həqiqətən də kasıbçılıq döyür, amma onu son mənzilə, artıq Azərbaycan müstəqillik qazanmışdı o dövrdə, onu son mənzilə məhz bu evdən yola salırlar. Vaxtında Sovetlər onu öz evinə buraxmır, amma son mənzilə yola salanda onun qəbrini buradan götürürlər, borcumuzu yerinə yetirən kimi. Gidək. Allah rahmet eylesin. Allah rahmet eylesin. Evet, şimdi müzenin içine girdik. Giriş Azerbaycan vatandaşlarına 5 manat, turistlere 10 manat. İrade kadına diyor ki, arkadaşım Türk, o da turist mi sayılıyor? Yani kardeşlerimiz gibisinden. O da dedi ki, benim için sayılmıyor ama mecburen burada turist olarak geçiyor dedi. Burada bir farkımız olsun falan. Gidince ben de senden birinin değmeyeceğim yani. Aynen. Bugün de sebeşmek istedim. Bugün de şimdi galoş alalım. Galoş mu diyorsun buna? Temiz. Temiz galoş. Siz ne diyorsunuz? Siz galoş. Bakayım. Rusça mı? Olabilir yani. Bu Hacı'nın iş otağı olur. Bu özü şekillerinden biridir. Bu evin gözəlliyi ondadır ki, birinci mərtəbəni tarix müzeyi kimi eləyirlər, amma ikinci mərtəbəni Hacının özü, ailəsi necə yaşayıb, hamı tanış olsun deyəni saxlayıblar. Və məncə bu çox yaxşıdır, biraz hiss eləyirik ki, o vaxtı yaşayış necə olub. Və həmin otağın eski fotoğrafı da var orada. Odanın eski fotoğrafı da böyle. Güzel değil mi Şahin? Çok güzel. Burası misafir odası mı? Burası misafir odası. Burada köhnə həmin... Həmin dövrdə çəkilmiş rəsimdir. Eski fotoğraf. İşləmələrin adı nə? İşləmələrin adı bilmirəm nədir. Yəni, xüsusi bir memari adı var yəqin ki, mən bilmirəm nədir. Amma evin... Bunlar altın kaplama mı? Hə? Zamanında da. Hmm, hoşmuş. Amma belə... Şərq üslubu gördüyün kimi hiss olunur. Evet, evet. Nə qədər inkişaf etmiş belə dövrün müasiri kimi olsa da, Şərq memarlığını öz evində qoruyub, saxlayıb. Bu da ailəsidir. Evində burada həmişə belə tədbirlər keçirilərdi. Şotalanın biri, onun da rəsmi var burada. Hemen orada eski hali. Bilardo odası. Evet. Baksana Cia, bilardo seviyormuş. Evet, evet. Bak burada köyler fotosu da var. Bu şekilde. Dövrün en mühteşem insanlarından biri oldu. Bir de neye hoşum gelir? Yine dediğim gibi, düzdür, indi de belki bəzən elə zənginler, yani bütün zənginler hep hamısı eyni deyil əlbəttə, yardım edənlər də var. Amma insan həm qazanıb, həm də verib, yəni xarici təhsillər,
ehtiyacı olan uşaqları, tələbələri göndərir. İlk xarici tələbələrin göndərilməsi də hacın adı ilə bağlıdır. Əksi halda olmaz üçün onlar gedib oxuya bilməzlər və o xaricdə təhsil alıb gələn tələbələr sonradan Azərbaycan cəmiyyətində çox böyük ad qazanmış şəxsiyyətlər olub. Allah ondan razı olsun deyirəm. Büyük işler yapmış. Deyir, insan həyatda elə yaşamalıdır ki, ölümündən sonra onun üçün dualar oxunsun. Hacı da olar deyirəm. Bakıya su çəkdirib, Şollar su deyilən bir yer var. Bunun Bakıdan üçün su çatışmazlığı var idi. Adam özümə vəsait hesabına Bakıya su çəkdirib. Yəni, sonra məcidlər tikdirib, hamamlar tikdirib, məktəblər tikdirib. Yəni, o gün keçəndə dediyim kimi, ilk qız məktəbi qızların oxumasına xüsusi önəm verib, onlar üçün məktəb tikdirib. O qədər önəmli bir şeydir. Çünki müsəlman aləmində qızın məktəbə getməsi, əsrin əvvəllərin düşün, qız məktəbə necə gedər? Yəni, belə bir şeylər həmin ailələrdə, mühafizəkar ailələrdə çox belə bir fərqli var idi. Amma o qızlar üçün o məktəbi tikdirir. Çox gözəl, yəni, həmin məktəbi bitirən həkim qadınlarımız olub, təyyarəçi qadınlarımız olub. Burası ayna işləmə. Burası yatak odası. Şöyle perde var bu tarafla kapatılması için. Ve burada da onun eski fotoğrafı var. Eski fotoğraf da var. Bu binalar Çarlık Rusya zamanına ait. Bakın çok fazla işlemeler var. Şunda da kartal işlemesi var. O dönemlerde binalara çok güzel işlemeler yapıyorlarmış. Şimdi zamanla bu işlemeler azaldı. Şu an binalar çok sade yapılıyor. Evet, asıl gideceğimiz yere geldik şimdi. Şimdi burası Bakı'nın benim için en güzel, en güzel yerlerinden biridir. İki tane dostum, iki arkadaşım uzun zaman çalıştıkları zaman böyle bir şəxsi vəsaitləri hesabına böyük bir koleksiyon yığmışlar. Həmin koleksiya da özlüyündə Azərbaycanın əsrlər boyu qadınların, kişilərin giyindiyi giyimlər, taktığı takımlar, onları yığmışlar və 3 il olar bu evdə həmin kolleksiyanın bir qalerisini yaratmışlar. İçəri girəndə özünü bir anlıq 19-cu əsrə səyahət etmiş kimi hissedirsən, indi özünü görəcəksən. Əlin nə olursan yiyin. Salam. Ruslan, buyur, hoş gelmişsiniz. Salam, necəsiz? Sağ olun. Evet, burası çok güzel. Sen benim arkadaşım sayıcısın. Evet, çok sağ ol. Sen de güzel. Bu ayrıca onu sevdim. Çok güzel. Çok güzel. Enerji var. Ruslan, teşekkürler. Hoş gelmişsiniz. Hoş geldin. Bir şeyler hissettin mi? Yani çok güzel. Bizim eski evler tipinde. Her burada gördüğün her bir şey Ruslan ve Fuat öz şəxsi vəsaitləri hesabına çalışmışlar, yeməmişlər, içməmişlər, gəzməmişlər, dolanmamışlar, şəxsi kolleksiya yığmışlar. Yəni, mən bu uşaqlara heyranam, çünki başqa Azərbaycanlı eləmədiyini onlar eləyiblər. Başqa gənclər nə bilim yiyər, içər, kef eləyər, əylənər, gəzər, amma onlar vətənin sərvətlərini, insanların sərvətini bir araya yığıblar. Onun üçün məncə onlar məndən daha çox Azərbaycanlıdırlar. Sağ olsunlar, çox güzel bir iş yapmışlar. Çox sağ olun. Quraman 9-cu əsrin sonlarına aiddir, Bakıya aiddir. Üzərində 30 növ parçadan istifadə olunur və hər biri də zərxara, qanobuz, tafta bu tərs parçalardan hazırlanıb, gərdək pərdəsidir. Çox güzel. 30 tənə kumaş parçası var, yəni 30 çeşit. Tafta da var. Tafta, qanobuz, zərxara. Bayağı güzel. Hemen burada bu geleneksel başörtülerinde. Aha, başörtüler kelagaya adlanır. Kelagaya. Dünen takmıştın ya. Qarabağ kelagayısıdır, xarı bülbül adlanır. Bu, Heyrat kelagayısıdır. Bu Türkmenlerin erkek tarafının düğünlerde giydiği başörtü. Desen aynı. Olabilir çünkü İran'da hansı ki 19. əsrdə Azərbaycanlıları köçürdüler Osku'ya, Kənduvana. Orada onlar istehsal eləməyə başladılar bu başörtülərindən. Artıq Azərbaycan üçün yox, Türkmən, Özbək və Kürt
alıcılar için istehsal eləməyə başladılar. Ona göre desenler birbirlerine oxşuyor ama onlar esasen iki renk, üç renklerdir. Qara, ağ, kırmızı. Onu takanlar Kürtler. Hı-hı. Bir de tam olarak bu renkleri, kahverengi ve sarı tonunu takanlar, hı-hı, İran'da Gülistan eyaletinde Türkmenler yaşıyor. Hı-hı. Türkmenler düğünlerde erkek tarafı, aynen, kadınları, hı-hı, bunu takıyor. Onu anlıyorsunuz direkt kimin erkek, hı-hı, tarafı olduğunu. Çok mal. Bu senin o gün başına taktığın kelağayı var ya, evet, o özü için indi hazırlanır. Ama bunlar tarihi, yaşı 200-300 yıl olan kelağaylardır. 19. asırın ortalarına aitti Baskal. Uzunluğu 3 metre, eni 2 metredi. Yani o zaman uzun takıyorlardı. Bəli, Zadegan təbəqə xanımları için xüsusi olarak sifarişe hazırlanırdı, daha büyük ölçüde. Bu da onun daha zengin olduğunu bildirirdi ki, hatta başörtüyü belə, ipeyi daha çoxdur orada. Başörtüsü ne kadar uzunsa ipek o kadar fazla gitmiş, daha zengin. Onsuz da insanların, kadınların, kişilerin de özünün giyimlerinden istifadə edilir, kızıl eşyalardan, nə bilim, hatta adi bir, gördüğün gibi arxalıqdan, jiletdən hiss olunardı ki, bu kadın zengin təbəqə deyə yox. Bu da... Fuad, salam. Salam, necəsiniz? Hoş bulduk. Çok sağ olun, şükür. Ben de şad oldum. Ben de Fuad. İşte Fuad'dan Ruslan ikisi bir arada çalışmışlar. Dediğim kimi ikisi birlikte bütün bu işin ortaya çıkmasında zahmetler olmuş. Çok güzel. Instagram sayfaları var mı? Var. Onu da alta yazalım. Bakmak isteyen bakarlar. Şimdi ışığı yaktılar. Görüntü daha iyi oldu. Şimdi bu kıyafetin adı ne? Çuka adlanır. Çuka. Vezneli çuka. Vezni bunlardır. Yani bunlar olduğuna göre buna vezneli çuka deyilir. Bel giyimidir. 19. əsrə aiddir. Mahud parçadandır. Bakı. Bakı regionu. Bakı bu. Bu Təbriz milli giyimidir. Çok güzel 19. bu. 19. əsrin əvvəllərinə aiddir. Parça 18. əsrə aiddir. Səfəvi deseni ilə hazırlanır. Yani üst pence nimtana adlanır. Təbrizlilər kendileri belki unutmuş ama biz de onun nümunesi var. Orada ben görmedim. Evet. Biz de ümumiyyətlə 15 ildən çoxdur biz kolleksiya topluyuruq ve kolleksiyamızda 4000'dan artıq muzey əhəmiyyətli eksponat var. Hal-hazırda bu galeridə 450 eksponat sərgilənir. Və hər mütəmadi olaraq biz geyimləri, eksponatları dəyişirik, yeniləyirik. Qacar var mı? Üzdə qacar göstərək. Qacar yəqin görüb, qacar çox yəqin. Hər qacar görürsən yəqin. Çox gördüm. Ama Təbrizi görmədim. Aynen, Təbrizi ilk defa gördüm. Başörtüsünü böyle mi bağlıyorlardı? Çok hoş duruyor. Aha, bəli. Bu bağlama texnikası sırf Bakıya aiddir və Təbrizə aiddir. Hər iki regionda bu cür baş bağlayıblar. Təbrizdə isə sadəcə İslam daha geniş yayıldığına görə və qatı olduğuna görə onlarda baş örtmə üslubu dəyişdi. Amma Bakıda qorunub saxlandı bu tərz baş örtüyü və xanımların özəlliyi ondaydı ki, bir ipəyin baş örtüsünün 90 qram çəkisi var və o ipəyi başda saxlamaq lazımdır. Və ona görə elə bir texnika düşünməliydilər ki, o ipək sürüşən bir şeydir, başdan düşür. Onlar qamətlərini, hərəkətlərini o tərz aparmalıydılar ki, o başdan sürüşüb düşməsin. Ona görə də belə bir texnika düşünüblər ki, başdan sürüşüb güzel düşməsin. Olmuş. Həmən arkada qadınlarımız var. Bu şey kaçarlıların kadınlarına benzettim bir yana mı? Yok, o değil. Aynen, o değilmiş. Uzaktan bu kaçarlı prenseslere benziyordu ama yok, yakından bıyık ve kaşlar falan. Milli giyimde oturmuş ama kızdan bak, biz bu şekli yansıtmıştık, yeni bir versiyasını hayata geçirmiştik. Çok güzel. Dünen gösterdim sana sayfada. Bu da Naxçıvandır. Bu Hacı değil mi? Yok, Hacı değil o. Bu Canım Azərbaycandır. Bura Canım Azərbaycan. Bu İpek var ya, aha, ipek dişi enerjiyi yükseltiyor. O yüzden eskiler kadınlar ipek kullanıyordu. Erkeğin kullanması haram ya İslam'da. Hmm. Dişi enerji yükselttiği için. Kadın enerjisi. Çünkü ipek o vaxt istesal olanda, ipeğin təzə evliler için onları yataqdan ipek hazırlayırdılar. Çünkü ipek yatağı onlar sevgisini daha da çox aldırdı. Böyle bir inan var idi. Ona göre de təzə evlilerin cütlüklər bir müddətli yataqları ipekdən olurdu ki, onların sevgiler həmişə dalıb çoxalsın və o sevgidən gözəl bir həyat qursunlar deyə. Kişiler yalnız ipekdən döyüşdə istifadə edirdiler. Çünkü
xas ipək xəncər belə onu kəsmir. Və ona görə onlar zirehinin və geyimin altından ipək köynəyə və ya qollarına ipək sarıyırdılar. Sonra zirehi geyinirdilər. Çünki ipək xəncər ipəyi kəsmir. Bilirdim bunu. Aa, hayır. Hətta baş ağrılarına qarşı ipəklər çox xeyirli idi. Sağlıq baxımından təbii material olduğu üçün. Onlar məsələn baş ağrısı üçün çox xeyirli idi. Hətta şeydə kişilər bu xara papağın aşağısından çox ipək sarıyırdılar ki, onu örtürdülər ki, baş ağrılarının çox xeyirli olduğu üçün. Xanımlarda daha çox onları olmurdu. Çünki demək olar ki, günün çox hissəsini şey, ipəkdən istifadə olunan baş örtüləri örtürdülər. Ona görə də çox adətlərimiz olubdu və hər bir materialın da özünü istifadə edəmə fəlsəfəsi olubdu. Ona görə biz etnografik baxımından Ruslanla biz özümüz 15 ildən çox araşdırma eləyəndən sonra baxdıq ki, həqiqətən də Azərbaycan geyimlərinin şeydə özünün böyük bir tarixçəsi var. Hər bir geyimin özünə məxsus texnikası və eyni zamanda parça istifadəsi var ki, hansı parça hansı regiona xasdır və nə üçün istifadə olunubdur. Baş örtüyünün parçası ilə geyim və tuman üst geyimi tamamilə fərqli olurdu. Çünki hərəsinin öz hissələri var, öz təsir qüvvəsi var idi ona görə. Yəni belə zamanlarda özünə məxsus bir fəlsəfəsi var idi. Məsələn Azərbaycan qadın köynəklərinə baxsaq, yuxarıda gördüyünüz köynəklər təqribən 18 yaş, 20 yaş xanımın köynəkləridir. Əgər bir xanım 32 bədən köynək geyinirsə, o geyinməli idi 36 bədən köynək. Yəni 2 dəfə çox. Ha. Köynəkləri. Üst pəncəyi isə 2 dəfə kiçik götürürdü. Məsələn 32 geyinirdisə, onu götürürdü 28. Və tam olaraq sinə bağlanmırdı. Bu fotolarda diqqətlə baxsaq. Evet. Sinənin yan hissəsindən keçir. Yəni tam olaraq sinə bağlanmır. Məsələn, Osmanlılarda üç ətəklərdə sinə bağlanır. Evet. Altdan gömlək, üstdən bağlanır. Amma Azərbaycanda o tam kənardan keçir. Və bu geyimlə xanımlar bildirmək istəyirlər ki, əslində qadın böyük bir qüvvədir. Dar cismə sığdırılıb. Onlar alt köynəklərini ruha bənzədirdilər, üst pəncəklərini isə cismə bənzədirdilər. Ha. Yəni belə bir fəlsəfəsi var. Dünyayla ruh arasında hər bir sintez qururdular. Yəni, biz iki aləmin yaranışıyıq deyə biz onları bir sosial bir mesaj olaraq insanlara çatdırmağa çalışırdılar. Çünki o zamanlar doğrudan insanların, qadınların şeydə, söz haqqı yox idi. İnsanlar məcbur idilər qadınlar ki, o mesajları bir geyimlərlə çatdırsınlar cəmiyyətə. Və Azərbaycanda iki sualdı ki, o küçədə heç kəsə verilmirdi. Bir haralısan sualı və ya hara gedirsən sualı. Artıq şəxsin geyimindən bilirdilər ki, bu haralıdır, hansı bölgədəndir. Və geyimin üslubundan bilinirdilər ki, bu toya gedir, yoxsa ki, şər məclisinə gedir. Yəni, bu iki sual Azərbaycanda verilməzdi heç vaxt. Geyimdən artıq bilinirdi ki, bu kimdir, hara gedir, hansı təbəqədən. Hətta o çadırlara da belə yansımışdı, yəni xeyir çadırı, şər çadırı, onların üstünün şeyini. Bəli, xəncərləri var idi, çox xəncərlərin özləri bir iki tərəfli olurdu. Yəs üçün xəncərlər daha sadə, daha qara materialdan alınırdısa, onun digər tərəfi daha bəzəli olurdu. Onlar o günlük rutinə görə onları istifadə edirdilər. Eyni vaxtda da xanımlar elə idi, baş örtükləri dəyişirdi. Hansı yasda olubdur, hansı yaxınını itiribdir, hansı evlidir, hansı daha statuslu adamdır, hansı daha 50-60 yaş üzərindən bir xanımlardır. Demə olar ki, geyim insana heç bir ehtiyac qalmırdı. Geyimlər bilavası bir-birindən ünsiyyətdə olurdular, bir-birinə danışırdılar. Artıq insanlar seyr eləyəndə artıq bilirdi hansı regiona aid olan bir şeydə insandır. Qısacası az danışır, çox hiss edir. Aynen. Çox danışır, amma az hiss edir. O zaman isə az danışırdılar. Amma hər şeyi çox hiss edirdilər və hər bir şeyə də özəl yanaşırdılar. Sadəcə buna geyim kimi yanaşmırdılar, parça kimi yanaşmırdılar. Cisimlərinin bir hissəsi kimi yanaşırdılar və ona görə də günümüzə gəlib çatmış eksponatlara baxdıqda, yəni o zaman tikiş maşını yox idi, xüsusi bir saplar, iynələr, indi iynənin müxtəlif növləri var, amma o zaman belə bir şeylər yox idi. O çətinlikdə bu gözəl geyimləri yaradıblarsa, həqiqətən də buna bir hiss lazımdır, buna bir səbir lazımdır. İndi amma hər bir şey var, amma o gözəllikdə parçalar, o gözəllikdə necə deyim, əl işləri yəni yoxdur. İstəyirsiniz içəri otağda keçin. Sizi təbrik ediyorum. Yəni gerçekten çox etkileyici. Hele verdiğiniz bilgiler, görüntü zaten etkileyici. Bilgiler de eklenince inanılmaz bir şey çıkıyor ortaya. Sağ olun. Buyurun. Evet. Aa, burası da çok güzel. İnanılmaz güzel dekor etmişler.
Bu İsfahan'da sofra kalemkari var ya. Aha, evet, o eski orijinali bu. Orijinal budu. Perde kimi istifade olunub Azərbaycanda və yaxud da taxça örtükləri kimi. Çünki qələmkar İsfahandan izafə Azərbaycanda da olub, Bakıda, Şamaxıda və Naxçıvanda. 1930-40-cı illərə qədər bu sənət Azərbaycanda olub, yalnız müharibədən sonra bu sənət Azərbaycanda sükuta uğrayıb və artıq demək olar hazırlanmayıb. Amma qədimdə bu sənət növü Azərbaycanda da olub və Azərbaycanda da qələmkar adlanıb. Qələmkari, evet, aynı. Bu hatta ben bir tane sofra kalemkari yapan bir yere gitmiştim. Onda bunlardan da vardı. Küçük ama. Bu reştuze adlanır. 150 dolara satıyordu. Fiyata uygun da aslında. Ha. Bunu aynen reştuze gibi bir şey söylemiştim. Bu reştuze de bu kürsü yorganı deyirlər buna. Evde qədimdə bize kürsüler qururdular. Altında odun koyurdular evi isitmək için. Ve bu kürsünün yorganıdır. Evet, onu şu an İran'da da devam ettiriyorlar. Şebi Yelda'da gördünüz mü? Aha, evet, onlar Şebi Yelda'da da görmüş. Ve aynı zamanda İran'ın özünde, Türkiye'nin özü vilayetlerinde de bazı evlerde kalır. Hatta Azerbaycan'ın özünde iki regionda daha çok istifade olunur. Hal-hazırda da istifade olunur. Qala kendinde, bir de ki Laxıcı'da. Biz Laxıcı tez-tez gedirik. Qədimi kent rayonlardan biridir. Orada hal-hazırda evlerde istifade olunur kürsülü yorganlar. Hatta kışda, hatta aprelə qədər demək olar ki, kürsülü yorganı ailə olaraq, dairəvə olaraq həm yemək yiyirlər, həm də istədiyi kimi istifadə edə bilirlər qış vaxtı. Və həmən o nümunələrdən biridir, həmən yorğandır. Bunlar hangi dönemə aid? Əslində, İradə xanımı vurğulamaq istədiyi məsələ o idi ki, biz buranı dekor eləyəndə öz eksponatlarımızla burada iki dənə pəncərə var idi böyük. Və düşündük ki, pəncərə böyük olduğu üçün ümumi dekora biraz problem törədirdi, çox açıqlıq yaranırdı. Və istədik ki, bizdə burada bir qədimi üslubda olan bir şkaflar olsun iki dənə. Və onlardan ikisini biz düzəltdik. Həmən bu ornamentlər Şahsiman Xətayini Aramqahının üzərindən götürmüş nişandələr şeydir, naxış olaraq biz taxta və kardondan ibarət iki dənə şkaf düzəltdik burada. Çox gözəl. Və onun içərisində özümüz rəngləri, qədimi rənglərə uyğun olaraq və içəridə də gördüyünüz kimi 19-cu əsrə aid olan şeydir, ev kasaları var. Burada müəyyən o nimçələr və gülabdanlar var ki, bəzi gülabdanlar hətta 18-17-ci əsrə aid olan gülabdanlardır və 20-ci əsrin əvvəllərinə qədər davam edir. Və eyni zamanda burada buxara var. Bu buxara da bizim özümüzün düzəltdiyi buxaradır. Şömini. Aha. Zəngin ailələrin özündə bu adət idi ki, evdə buxara olmalıydı. Hətta Zeynalcı Tarıyan evinə belə getsəz, orada buxara üslubu var, daşınılır və hətta Qazar dövründə də belə bəzi evlərdə olub demək olar ki. Və biz də isə bu adətənənə burada gələn qonaqları da görsün deyə eyni zamanda bu üslubu yaratdı. Və kardon, marli və bir neçə ləvazimatı istifadə olunub və hazırlanılıb. Bu da üzərlik bitkisi yakılıyordu herhalde. Onlar əsasən içində buxur yandırılırlar və xüsusi iyi tərkibli olan buxurlar yandırılırdı. Ən çox daha çox istifadə olunurdu. Təzə evlənən xanım və bəyin otağında istifadə olunurdu ki, bu toy gecəsi daha çox rəng qatsın bu toya. Ona görə istifadə olunan manqallardan biridir. Bu kültür sizə devam ediyor mu? İranda devam ediyor? İranda devam edir və bizim bəzi regionlarımızda devam edir. Çox təəssüf ki, genel olaraq istifadə olunmur. Yəni, tarixi bir əsər kimi hal-hazırda qalır. İranda bu üzərlik isfənd deyirlər. Onun kokusu, yəni düğün, bayram kokusu. Bizə görə, məsələ, bizim Türkiyəyə görə bunun kokusu böylə köy evində işte is tutmuş ev kokusu gibi geliyor ama onlar için çok güzel hatıraları var. Düğün, bayram, özel günler. Bu kıyafet hangi döneme ait? Bakı regionuna ait olan geyim dəstidir. 20-ci əsrin əvvəllərinə ait olan 19-cu əsrin sonuna əhatə edən geyim dəstidir. Və parça demək olar ki, cavan bir xanıma məxsus olan geyim dəsti olaraq, çünki rəngindən və ümumi tekstil seçimindən bilinir ki, daha çox gənc bir xanıma aiddir. Çox xoş. Bu qiyafətin adı nə?
O ümumi arxalıq gedir, arxa geyim dəsti gedir və Bakı regionuna aid olan arxalıq nümunəsidir. Çox və sinə hissəsinin biçimindən artıq bilinir ki, bu Bakı xanımıdır. Ona görə və hətta biz bayaq vurğuladığımız kimi özəl günlərdə artıq xanımların biçim formaları, hətta fikir versəz, hər bir regiona aid olan geyimlərdə biçimlər fərqlidir. Evet. Bəzilərində sinə hissə daha qapalı, bəzilərində daha açıq. Həmən bu geyim də Bakı regionuna aiddir və arxada gördüyünüz geyim isə göyrəncidə olan Lahıc regionu və Şirvan regionuna aid olan İsmaili regionunun şeydə, xanım geyim dəstidir. Çox güzel, çox xoş. Yaylığı da maraqlıdır. Bu şeyə benziyor. İrandakı Gilan bölgəsində bu başörtüsü nədir? Həmən, çünki Lahıcların soyu daha çox Cənubi Azərbaycana aid olduğu üçün, oradan köçdükləri üçün həmən adət ənənəni özlərindən gətirmişlər və onun hazırlanma prosesi xüsusi dərinin üzərində toxunaraq hazırlanır. Demək olar ki, artıq çox nadir tapılan başörtüklərindən biridir. Çok güzel. Orada da bir tane var. Bu hangi rayona ait? Ve o da İsmaillı Lahıc regionuna ait olan geyim dəstidir. Ve bu yaxınlarda kolleksiyamıza daxil olan çok özel geyimlerden biridir. Ve hatta bizim onun sahibesinin bize fotosu var. Özü yaşlanan vaxtı, gəlin göstərsən giyindiyi giyimi, yaşlanan vaxtı da çəkdirmişdi şəklini. Və biz hal-hazırda çox təəssüf edirik, rəhmətə getsə də həmən xanım, onun oğlu öz şəklini yollamışdı, həmən giyim şeydir, anamın giyimidir deyə. Və yaşlanan vaxtı ən son şəklini çəkmişdi. Biz də baka bilirik, biz? Ha, doğrudan da şəkli baxacaq. Əslində, sizə yollaya bilərik şəkli, biz də telefondadır və saxlayırıq. Biz demək olar ki, giyimlərin hamısını biz aldığımız zaman qeydlərini aparır, kim hansı ailədən alındı və kimlər olublar deyə. Çünki bu anotasiyalar bizə çox vacibdir, gələcəkdə də vacib ola bilər. Və hətta biz aldığımız şəxslərə deyirik, nə zamansa istəsəz, biz o kolleksiyanı, yəni aldığımız eksponatı geri də verə bilərik. Çünki bəziləri qoruya bilmirlər, çox çətin olur. Çünki tekstil çox həssas bir materialdır. Hər an sıradan çıxa bilər. Ona görə də xüsusi bir ortamda saxlanılması daha yaxşıdır. Hə, bəzən məsəl üçün evin hər bir evdə o vaxtı nənəmin paltarı, ulu nənəmin paltarı deyiblər, sandıqda necə saxlayırlar. Amma bəlkə paltar sandıqda qalmalı deyil. O xar paltar köhnəlir, yiyilir və sonra elə ailə var ki, məsəl üçün gedirsən ilçələrə deyirlər ki, əşi lazım olmadı, nənəmin sandığı idi, tulladım, getdi. Niyə tullayırsan, bu tarixdir. Yəni o sandıqlar, o geyimlər, ona bəzi ailələr köhnə əşya kimi baxır. Məsələn, onun evində o sandıqda lazımsız bir əşya kimi qalmaqdansa, uşaqların kolleksiyasının qalması daha yaxşı. Çünki bu artıq bir ənənədir, bu tarixdir, Azərbaycanın tarixidir və gələcək nəslə ötürülməlidir. İndi bilikləri var, yəni bilikli yanaşırlar, qorunmasına necə yanaşmaq lazımdır, onu bilirlər. Əslində bu yol biraz çox məsuliyyətli yoldur. Təbii. Məsələn, mis qablardır, kasalardır, daha çox keramik materiallar saxlama daha rahatdır. Amma tekstil nümunələri bir övlad kimidir. Daim həssas davranasan, onun qeydinə qalasan, onun bərpasına xüsusi imkanlar tələb eləyir. Və ona görə də biz hətta elə ailələr və saxlaya bilmirlər, biz sadəcə onları saxlamaq üçün özümüzə götürürük və nə zaman istəsə biz onlara qaytara bilərik. Çünki onlar sıradan çıxır və həmən o tekstillər bir dəfə, hətta geyimlər belə bir dəfə hazırlanan geyimlərdir. Onlar hal-hazır dönəmimizdə çox çətindir. Sonra 15 il ərzində biz artıq geyim tapmaqda çox çətinlik çəkirik. Çünki artıq satılıbdır, müəyyən hissələri dağılıb, məhv olub gedib və bəzi ailələrdə var hal-hazır satmaq istəmirlər. Biz çalışırıq onları Allah, çünki hər dəfə biz onları gördükcə nə qədər parçanın deformasiya uğradığını görürük və buna çox üzülürük. Çünki tekstil və geyim kasadlığı var. Və ona görə də nə qədər çox mədəniyyətə sahiblənsə, bir o qədər daha zəngin olarıq. Həm də xaricə satılmağının qarşısını alarıq ki, ölkəmizdə qalsın və Təbii. Bütün insana tanış olsun da tarixi ilə. Təşəkkür edirik. Aa, onların şeyi çox güzəl. Öncədən böylə mi içiyorlardı çayları? Aha, bizdə piyalədə içiblər. Nə qədər belə... Bu tərsdir. Piyalə diyorsunuz. Aha, biz piyalə deyirik. Yani çayları bizdə bunda içiblər əvvəllər. Siz də böyle sunum yapıyorsunuz. Aha, bizdə aha böyle. Çok güzel. Çantam var ya. Bu çantanı dostlarım hazırlamış. Bu İsfahan qələmkarisidir. Evet. Burada məsəl üçün onların adlarını da yazıblar. Qələmkari by Efer Collection made in Azerbaycan. Ben alta yazıyorum o zaman. Aha. Çok güzelmiş. Ya bunun məsəl üçün limitli belə eləyirlər. Birindən bir 10 dənə, 15 dənə hazırlamırlar. Az az eləyirlər. Limitli collection-lar daha ilgincədir. Adam deyir ki, gedim tez alım, qurtarmamış çünki bir daha olmayacaq. Başqa nələr var?
Galeride, çanta dışında. Çantadan dışında sketchbooklar var bizde. Bize şey, ürünler çok yani, məhsullarımız çoxdur. Biz 2018'de bu brendin əsasını qoyanda düşündü adını nə qoya? Dedik qələmkarı style qoyar. Həm tarixi ad yaşasın, həm də insana tanış olsun da bu tarixlə də belə bir tariximiz olub deyə. Və hazırlayan ilk biz başladı bomberlərdən. Bomberlər unisex bomberlərdir ki, hər xanım və bəy üçün şey, uyğun olsun deyə. Və xalq rəğbətlə qarşıladı deyə çox sevdilər deyə. Biz kolleksiyanın üzərində işlədik və onu artırdıq, paltolara keçdik, sketchbooklara keçdik, hətta broşlar hazırladıq və şeydir, davam edir bu ürünləri. Hətta siz Instagram səhifəsindən daha çox ürünlərlə, yəni məhsullarla tanış ola bilərsiniz. Mən yazarım alta, tanış olmaq istəyən arkadaşlar da bakar. Və hətta son dönəmlərdə biz runnerlar hazırladıq, süfrələr. Bunlar da size ait. Hı-hı. Çok hoşlar bu gerçekten. Bu totbagler de olar, yani çantalar da. Şimdi böyle çantalar götürmeye bile laptop atırsan, ne bileyim kitap atırsan getirsin. Çok rahat olur bunlar. Çok rahat olur ama esas mesele desene koymalı. Aha bunlar sıfır. Bunun tasarımı size mi ait? Hı-hı. Çünkü İsfahan'da yok bu tasarım. İsfahan'dan ancak şey alırlar. Gelenkarlar çan alırlar. Aynen. Çok güzeldi. Bizde de zamanında Azerbaycan'da gelemkarı istesi olurdu. Olur, bəli, Naxçıvanda, Şamaxıda ve Bakıda 40-cı illere kadar bu sənət olur. Ve 40-cı illerden sonra artık hazırlanmıyor. Zaten benim bu şahları dostlarımı tapmağımın da səbəbkarı gelemkarıdır. Bir gün oturmuşam da mən Instagram'dayım. Bu keşfet bölümü var ya. Evet. Bir de görüm keşfette bir oğlanın videosu çıxır. Böyle saqqalı oğlandı ve eline böyle sarıq bağlayıb ve naxış vurur. İlahi bu nedir? 2020-ci'de ben böyle şeye çok inanıram ki insan Allah Teala tanış ruhları belə deyim, tanış demek de birbirine dost ruhları bir şekilde birbirlerine bağlayır, birbirlerin yollarını kesiştirir ve o videoyla girdim, o videoya baktım, gördüm bu oğlan kimdi, el sarığı vəziyyətdə bir parça, çünkü bu kəlağayı naxış vurmaq deyildi, tam bambaşka bir şeydi ve büyük bir güç tələb edirdi. Ondan Ruslan'ın səhifəsini tapdım, oradan Ruslan'dan sonra Fuad'a geçtim, sonra qələmkarı. Mən belə tarixi qutaran, tarixi bitirən insan qələmkarı neydi bilmədim. Ama özlərinə deyirəm, hə, düşün biz 4 il etnografi oxumuşuq, tarix oxumuşuq, ama Fuad'la Ruslan'ın öyrəndiyimi kitablarda oxumamışam. Yəni mən onlardan həqiqətən də çox şey öyrənmişim, qələmkarını öyrənmişim, qələmkarı nədir, Aryalı hardadır. Sonra axtarıb baxmışam ki, hətta məsələn Hindistanda da var, yəni Hindistanla İran əsas coğrafiya. İlk Səfəvilər dönəmində yarandı qələmkar sənəti Hindistan, Hindistandan İrana və İrandan Azərbaycana gəldi. Qələm nümunəsi gördüyünüz kimi o çərçivədə. O Səfəvi dönəmindən qalmadığı ipək üzərində. Amma onun fərqli xüsusiyyəti və texnikası ondan ibarətdir ki, ilkin hazırlanan məhsul qələmlə çəkilirdi. Biz hatırladığı o yüzden gələm. Səfəvilə dönəminin sonundan artıq xanlıq dövrünə keçəndə artıq onlar ştam üsulünə keçirildi və orada bir nümunəsi var, yaxından çəkə bilərsiniz. İkinci texnik olaraq ondan istifadə edirlər. Həm baskılar bunlar. Və hal-hazırda bugünümüzə qədər həmən texnika davam edir və həmən istehsal aparılır İranda, amma çox təsirli Azərbaycanda artıq bu istehsal dayandırılır. Evet, şimdi bunlar da çayımızı içelim. Safranlı çay. Hı hı. Çok safranlı çay içtim. Bakalım buradaki nasıl? İran'da genelde nebat şekeri dağıtıyorlar. Bunda nebat şekeri yok. Safranın halis tadı var. Şimdi bunların adı piyaleydi, değil mi? Piyale. Neden bunlarda çaylar içiyorlarmış? Kazaklar şu an bunlarla çay içiyor. Buna benzer. Daha şey, yuvarlak onlarınki ama... Onlar o dönemde neden böyle içiyorlarmış? Aslında onların özüne məxsus bir felsefesi var. Ama bize ait olan bir felsefe var ki, piyaleler fincanlarda farklı olarak onlar qulpsuz. Evet. Biz piyaleler insan ruhu kimi şeyde, yanaşırıq. Necə ki, məsələn, bir insan giyimiyle necə iletişime keçirsə ve ilişkiye girirsə, insan da qidayla o cür ünsiyyatda girməlidir. Ve fincanla olan da insan istər istilməz parmağı bir qulpa keser, seni evet, məhdudlaşdırar. Ama piyale sana azad bir ruh verir, məni necə istəyirsən toxun deyə. Ve bu azadlığı insan öz ruhundan geldiği için piyalelərlə toxunuş, bak bunun bir fəlsəfəsi, bak bundan irəli gələn bir şeydir. Və əlavə istəyirsə Rustan əlavə edə bilər. Çok özel dedin. Yani fincanın qulpu seni məhdudlaşdırır. Və sən istədiyin kimi yox, fincan istədiyi kimi sən onu tutursan qulpdan. Ve bunda sən olmursan. Ama piyalede ise sen olursan, istediğin kimi tutursan onu, iki elinle, bir elinle, yani sen onda özün olursan.
Ona göre de sırf Azerbaycan'da kadimde piyalelerde çay içirler ki ruh azad olsun. İstediği kimi toplansın. Çok güzel, çok mantıklı. Her şeyin içinde bir felsefe var. Ruhun azad olmasıdır. Yani ruh azadlısa sevginin ışığına dolacak. Sevginin ışığına dolan insanlarda hiçbir zarar gelmeyecek. Değil mi? Səda giysinə. Həmin qadın əsl o giysin əsl sahibəsi budur. Çok İsmailın Lahıç kəndi, Lahıcdandır. Bu şəkli həyatının sonuna yaxın çəkib, sonra xanım rəhmətə gedib. İndi oğlu paltarı verib. Allah rəhmət eləsin. Bu şapkalar hangi dönəmə aid və nə şapkaları bunlar? Onların bəziləri 18-ci əsrdən 20-ci əsrin ortalarına qədər davam edir. Məsələn, ortada gördüyünüz daha balaca olanlar, ora araqçınlardır. Müxtəlif dövrləri əhatə edir. Amma böyük olanlar isə sufizmə aid olan dərviş papaqlarıdır. Kulahlar da deyirlər. Və bunun başqa bir versiyaları, belə bir versiyaları var ki, onlar şəpkulah da deyirlər. Azərbaycanda da bəylər istifadə olunurdu. Sonradan artıq onun forması dəyişərək, gecə giyimi, yəni gecə yatmazdan əvvəl bu formada bir papaqlar olurdu. Onları başlarını örtüb, gecə yatmağa girərdilər. Buna şəpkulah adı verirdilər. Şəp, yəni gecə deməkdir. Kulah da gecə papağı demək anlamını daşıyır. Amma digərləri isə bunlar sufizmə aid olan dərviş papaqlarıdır. Bu da mı derviş papa? Bəli, o da. Bu İrandakı, İsfandakı sofra qələmkarinin desen. Hazırlanıb, üstü də sırıqlıdır. Amma digərləri keçədən hazırlanmışdır. Basılma yundandır. Onlar sıxılma yundan hazırlanır. Və üzəri də xüsus naxışlarla dualar yazılıbdır. Bu sufilər şey miydi? Ali mi yazıyor? Ya Ali, Ali yazılıbdır. Və burada, burada seyidlərin adları yazılıb bəzilərində. Gösterdim fal çekilir adını. Ya mugallibel qulub. Bunu İran'da çok duyuyordum. Bu da güləbətinli, qızılı saplarla toxunmuş şeydir, kulaqdır, papaq növüdür. Bunun kənarına adi çit parçayla və müxtəlif parçalarla sarıyırlar və başı örtürdülər. Sadə o zamanla sıradan çıxdığı üçün bu sadəcə bu formada gəlib, dövrümüzə gəlib çatıbdır. Və digər isə təkəldüz texnikası və digər texnikadan istifadə olunmuş iynə işidir. Üzərində müxtəlif dualar həkk olunub. Bu nə işləməsi? Bu rəşduzi bayaq vurğuladığımız kimi kürsülü yorğanın oxşar texnikasıdır. Eyni texnikadan istifadə olunub. Kişilər tərəfindən hazırlanırdı və təkəldüz texnikası olan rəşduzi adlanılır və rəş vilayətinə aid olan tikmə nümunəsidir və divar bəzəyi kimi istifadə olunurdu. Və bunun nə özəlliyi var idi? Həmin texnikalar xüsusi hissəli parçalarla fiqurlar yaradılır, güllər yaradılır və ətrafı iynə ilə toxunulurdu və ümumi kompozisiya yaradılırdı. Və həmin rəşduzinin özəlliklərinin biri bu idi. Rəşduzinin bir özəlliyi ondan ibarət edir ki, bizdə məsələn ipək üzərində işləyirlərsə, amma rəşduzinin özünü mahud üzərində tikirdilər, daha effektli bir şeydir. Yəni gözəl bir effekt ala bilsinlər. Və bunlar mahudlardır və onlardan bir kompozisiya yaradırlar. Bu da Osmanlı qiyafətlərindən. Türkiye'den birisi size diyor benim nenemin kıyafeti var alabilirsiniz diye onlardan almışlar. Çok güzel. Şekli de var burada sefalan mermi sağ ol. Şekli de var. Burada. Çok güzel.
Çok güzel. Peki bu ne? Bu deməli həm güdül adlanır, həm də babaxana adlanır. Deməli Azərbaycanın Lahıc qəsəbəsində bu kuklaları, gəlincikləri də ritual olaraq istifadə ediblər. Və Lahıcda ki çox quraqlıq olur, yəni yağış çox yağmır. Yay fəslində, hətta orada sentyabra qədər, sentyabrın axırlarına qədər çox isti olur. Aha. Və onlar bu cür güdül hazırlayırlar və bunu gəzdirərək kəndin içində bayatsın oxuyurlar. Güdül, güdül, gərdünə, güdülə payı vəcinə. Və Allaha xitab edirlər ki, ey Allah, biz günəşi çox sevirik, amma artıq ondan doyduq, bizə yağışı bəxş elə. Yağışla bizə bərəkət bəxş elə. Və kəndin içində fırlanırlar. Və kimin də könlündən nə çıxırsa, şirin ola bilər, qənd ola bilər, pəsok ola bilər, yağ ola bilər. Və bu uşaqlara verirlər. Və bu uşaqlar da günün sonu hamısını bir yerə toplayırlar. Kəndin içində olan kasıb insanların arasında onu bölüşdürürlər. Nəzir kimi. Nəzir kimi, yəni kasıb ailələrə onu paylayırlar. Və o zamandan da bu cür. Özləri necə geyinirdilərsə, gəlincikləri də o cür geyindirir. Misal, 4 yubka geyinirdilərsə, gəlincikdə də 4 ədəd, üst-üstə tumanları, arxalığı və 2 ədəd köynək və bütün bəzi əşyaları. Həmayilləri, qollarında, başında sultanlığı və sifətdə tamamilə dairəvi, yəni günəşi yansıdan, günəşi göstərən bir kukla və bir dənəsi də buna bənzər Lahıc Tarix Muzeyində qorunur, saxlanır. Şu an bu ritüeli yapanlar var mı hala? Azərbaycanda demək olar ki, yoxdur, amma İranın Lahıcan kəndi var. Orada yapıyorlar mı? Orada indi də eləyirlər və biraz fərqli formada eləyirlər. Getməlisən ərə. Evet. Amma orada necə eləyirlər? Orada bir taxtanın üstünə rəngli parçalar bağlayırlar və uşaqlarla bir nəfər onun bayatısını oxuya-oxuya gəzir. Hətta oyuncaq hazırlanırlar bizim belə. Bu tərz deyil artıq, biraz daha fərqlidir. İndi mən sizə bir dənə oyuncaq göstərəcəm, hansı ki Azərbaycana aid Novruz bayramında o istehsalı və Azərbaycanın heç bir muzeyində ondan yoxdur. Və orada necədir onların ritualları? Deməli, qadın çıxır, kimsə eşidirsə bu bayatını çıxır. Padnosda bir kasada su, bir kasada konfet. Kasadakı suyu bu kuklanın başına tökür. Ki artıq soyu, yəni günəşi soyutmağa çalışırlar. Ki artıq soyu, suyu tökür onun başına və eyni zamanda da bu ritualın bir növü də bizdə var. Biz onu Novruz bayramında eləyirdilər. Həmən indi mənim sizə göstərəcəyim o gəlinciyin başına suyu tökürdülər və kasada konfet verirdilər. Bunu küsüllülər eləyirdi. Ki aramızdakı o isti soyusun və mən sənə şirini göndərirəm, məndən barış. Və bizdəki kukla onlardan biraz fərqlidir. Bizdə buynuzlar var və sifət çox əcaib bir sifətlədir. İndi mən onu göstərim sizə. Tamam. Gətim indi. Bunun əllərində də iri zınqrovlar var. Sadəcə eksponata ağırlıq eləyir deyə biz onları açıb götürmüşük. Və bunu da bu cür ən çox Novruz bayramında və Əzim Əzimzadənin bir əsərində bu var. Çəkib. Ki Novruz bayramında kənd əhalisi əlində bu və bu bunu tutacaq yeridir burdan. Tutularaq və bu cür. Və oynadaraq. Sanki bu, bunu bənzədirlər bir şeytana. Ki o şeytan iki insanın arasına girib. Və onu oradan çıxartmaq lazımdır ki, Novruzda onlar barışsınlar. Və ona gördüm, mütləq bunun başına suyu tökürdülər. Çox şeytan. Şirini, şirini verirdilər. Və hər bir yerində, boynunda və iki dənə də burada var. Sadəcə biz onları açmışıq ki, eksponatı onlar çox ağırlıq eləyir, çox böyükdülər. Və onların səsi daha gürdü. Yəni o zəngin səsi. Və bu cürdə onların özlərində xüsusiyyəti var. Arxasında da bu biraz daha şaman kültürü gibi. Əslində şamanlarla Azərbaycan kültürü və İran kültürü arasında incə bir bağ var. Misal üçün biz göz dəyməsin deyə deyib taxtaya vururuq, şamanlarda o var. Bir çox şeylər var. Kukla mədəniyyəti şamanlarda var. Şamanların dəflərinin içində kukla var. Yəni bunu araşdırsaz onların kiçik dəfləri var. Dəfin tutacağı buna bənzər kukladır.
akik taşı var, firuze var. Mercan. Buna da mı şirini verirdiler yani şey? Bunu gezdiren adama şirini verirdiler ki o küsülü olduğu adamı aparıp çattırsın ki yani ben hazırım barışmaya. Şimdi iradeyle bu geleneksel kıyafetlerden giyeceğiz. İki Türk hatunu. Şimdi ben nereye gitsem böyle geleneksel kıyafet bulursam, görürsem hemen giyiyorum. Burada da sağ olsunlar izin verdiler. Bu kıyafetten giyeceğiz. Evet, şimdi ben geleneksel kıyafeti giyiyorum. 4 kat etek giydim. 1, 2, 3 ve altta var beyaz. 4. Bu kıyafet böyle giyiniyor. Üzerinde de bir tafta kumaş bu sanırım. Tafta bir gömlek var, köynek var. Şimdi ceketi giyeceğim. Böyle giyiniliyor. Sizin giyindiğiniz giyin, şapkan seçeyim orada. Bana olursa da. Kirme kolasını da açın açın. İki kollu şapşan giydiler ve üst esas şey, koluydu ve aşağıda olan kol ise daha çok estetik güzelliğe göre istifade olunurdu. Şimdi antika elbise giyiyorum. Onların giydirmesi lazım. Daha hassas bizim... davranmamız lazım. Aynen, hata yapmamamız lazım. Ve sonlukta da gördüğünüz gibi estetik kolun üzerinde kızılı düğmeler de var. Onlar bağlarla sıkılırdı ki daha güzel bir forma elde eləməkdən ötürü. Terme. Şu an İran'ın Yez şehrinde terme işlemeleri devam ediyor. Necə hissedirsin özü? Kendimi bir prenses gibi hissediyorum. Şahzade kızı. Han kızı. Han kızı. Bu geyimdə çəpkəndə. Bu çəpkən adlanır. Osmanlı dönəmində də bu geyimdən olub cəpkən. Onlar deyir. Bu əlin üzünü örtmək üçündür. Yəni evə bir naməhrəm bir kişi gələrsə, qadının əlinin üzü görsənməsin deyə mütləq bunları buradan düymələr ki, əlinin üzü görsənməsin. Şu şəkildə. Ev şəraitində amma şeydir, bu formada qatlanılıb. Buradan xüsusi düymənə bərkidirlərdi ki. Məsəl üçün Təbriz geyiminə baxsaq, Təbriz geyimində də eyni funksiyadır. Məsəl evdə olarkən bu cür gəzirlər. Əgər evə bir naməhram kişi gələrsə, əlin üzünü bu şəkildə örtürdülər. Wow. İndi keçirir baş örtüsünə. Baş örtüsü. Çox asil deyil mi? Şimdi siz bu han da değil, tamamen kraliyet ailesinden çıkmış gibi. Bizde bir başörtüsü var, cutku adlanır. Cutku en çok kapalı kadınların, hanımların istifade ettiği, hansı ki indi başörtülü kadınlar altından boni istifade edir. Evet. O zamanın bonisi budur. Şimdi biz bundan istifade edeceğiz. İstirsən İradə sən içəridə bunu çıxart, buranı düymələ, başına bu və sonda kəlaq aynı. Tamam. Kendimi çok asil hissediyorum. Kıyafet çok güzel. Bugüne kadar giydiğim en güzel geleneksel kıyafetti. İşte... Ben ve İrade tam bir han kızıyız. Yanlış dönemde dünyaya gelmişiz. İşte bela bu fark. Obrazı giyin. Sizi oradan çevirebilirim. Aga beyim. Ay Canziba Hanım. İravan anlığının kızını duydun mu? Sen onu boş ver, bir şeyler olup gel göresen. Ne olup dur? İravan'da Rus Tatar gimnazyası açalım. Vay dedem vay. Artık kızlarımız mektebe gidecek. Kızlarımız mektebe gidecek. Han kadınları 4 kilo takı takmaları gerekiyormuş ve öyle bir şekilde yürümeleri lazımmış ki hiçbir
ses çıkmaması gerekiyormuş. Eğer ses çıkıyorsa yani o bir han kadını değil, öyle kabul ediyorlarmış. Bugün de kendimizi han kızı gibi, hanedanlık kızı gibi hissettik. Çok teşekkür ederiz. Biz teşekkür ederiz. Çok sağ olun. Tanıştığıma şad oldum. Biz de hemşire. Özünüzü koruyun. Buyurun, sağ salamın. Hoşça kalın. Siz hoşça kalın nasıl diyorsunuz? Biz Allah'a emanında. Allah'a emanında kalın. Allah emanında kalın. Allah kömeğiniz olsun. Çok sağ olun. Sağ olun. Burada böyle bir şeyle karşılaştık. Bugün kendimi saray hanımları gibi hissettim. Bu kıyafetleri tekrar giyince bir tuhaf oldum. Yani o asalete falan alışmıştım. Gerçekten güzel bir duyguydu. İrade ve arkadaşları sağ olsun, ben de bunu tecrübe ettim. İnşallah siz de beğenmişsinizdir. Bu videomu burada bitiriyorum. Kendinize iyi bakın. Hoşça kalın.